Bütün növ açıq və ya qapalı ürək və damar əməliyyatı olunmuş xəstələr koronavirus əleyhinə peyvənd oluna bilər. Qazetazın məlumatına görə, bunu Azərbaycan Ürək Damar Cərrahiyyəsi Cəmiyyətinin sədri, Mərkəzi Klinikanın baş həkimi, tibb elmləri doktoru Professor Kamran Musayev deyib. Kamran Musayev bildirib ki, bütün ürək və damar xəstələri mütləq şəkildə peyvənd olunmalıdır. Çünki onlar əsas risk qrupuna daxildirlər.